Bir müddət əvvəl Hindistanın Maharashtra ştatında ilk dəfə qeydə alınan koronavirusun Delta Plus adlı yeni ştammı sürətlə yayılmaqda davam edir. Ümumdünya Səhiyyə Təşkilatı isə bir neçə gün öncə keçirilən briefingdə Delta koronavirus ştammının 92 ölkədə qeydə alındığını açıqlayıb. Təşkilatın məlumatına görə, bəzi peyvəndlər sürətlə yayılan Delta variantına qarşı daha az təsirli olur. Bu ştammın qonşu Gürcüstanda da qeydə alınması ölkəmiz üçün real təhlükəyə çevrilib. Artıq Türkiyədə, ölkə ərazisində koronavirusun delta variantının yayılmasının qarşısını alması məqsədi ilə 6 ölkə, Bangladeş, Braziliya, Cənubi Afrika, Hindistan, Nepal və Şri Lanka ilə uçuşları dayandırıb. Rusiyada virusun həmin ştammına yolxanların sayı durmadan artır. Bu mutasiyanın əsas hədəf nöqtəsi gənclərdir. Ötən həftə ərzində tibbi ərazi bölmələrini idarə etmə birliyindən verilən məlumata görə bugünə kimi Azərbaycanda Hindistan ştammı rəsmi şəkildə qeydə alınmayıb. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü, millət vəkili Məlahət İbrahimqızı Real TV açıqlamasında bildirib ki, Azərbaycanda koronavirusla bağlı yumuşama tədbirləri görülməsinə baxmayaraq əhalidə arxayınlıq yaranmamalıdır. Çünki dünya hələ bu pandemiyadan, bu qlobal təhlükədən qurtarmayıbdır, xilas olmayıbdır. Əgər bizim qonşu ölkələrdə, şimal qonşumuzda, cənub qonşuda bu xəstəlik halları varsa da, qeydə alınırsa, özə gündən günə də sürətlə artdığı halda, eləcə də qardaş Türkiyədə xəstələnmə halları koronavirusun bu ştampından qeydə alınırsa, bu virus bizim sərhədimizlə keçə bilər. Koronavirusun bu ştampı hədsiz dərəcə təhlükəli ştampdır və Hindistanda bir sıra bəzi ölkələrdə hədsiz dərəcə ağır nəticələrin olduğu qeyd olundu. Millət vəkilinin sözlərinə görə Azərbaycanda koronavirusun delta ştammının yayılmaması üçün qabaqlayıcı tədbirlər görülməlidir. İnsanlar hər an gözünün qabağına gətirməlidir ki, heç bir ölkə, heç bir vətəndaş, heç bir insan koronavirusun delta ştampından sığortalanmayıbdır. Mən bir daha vətəndaşlara müraciət edirəm. Bugünə qədər hələ Dünya Səhiyyə Təşkilatı olsun, dünyanın aparıcı tip alimlər olsun, virusoloq, infeksionistlər olsun, hələ ki onlar maskanın gərəksiz olduğunu demirlər. Hələ də maskanın, yəni qoruyucu maskalardan istifadə olunması tövsiyə olunur. Hələ də necə deyə, sosial məsafənin qorunması tövsiyə olunur, vacibdir, zəruridir. Hələ də yeni qaydalara əməl olunması mütləqdir. Lakin ən vacibi isə, ən vacibi isə, ən zəruri fərz olan da isə vaksinanın, vaksinasiyanın, peyvətləşmənin vacib olduğudur. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus iyunun 26-sında Cenevrədə keçirdiyi briefingdə Deltanın peyvənd edilməmiş əhali arasında sürətlə yayıldığını bildirib. O, Deltanı COVID-19 mutasiyaları arasında təsbit edilən ən yoluxucu variant adlandırıb.